Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalında Dying Light 2 seriyasına davam eləyir ilk siz. Gördüyünüz kimi burada axırıncı harada qalmışdıq? Burada bu nədir bunun adı? Bunun adı nədir? Dəyirman, dəyirmanın altında qalmışdıq və dəyirmanı bizdə burada açdı, amma nəsə yanında adam uzaqlaş yaxış haratay oyna işarət tablosu. Güvənli bölgə quruldu, amma qrup yoxdur, bilmirəm niyə. Və xatırlayırsınızsa buralarda hardasa inhibitor var. Gedək onu götürməyə. Oradaydı mı? Bura yaxın bir yer deyildi. Deyəsən buralar idi aradısa. Bir dənə mən onu tapmağa çalışım. Bu oyunda belə başa düşdüm ki, bizə lazımdır inhibitor. Özdə çox. Çünki nə tullana bilirik, nə sağ qala bilirik. İki şapalaqlıq canımız var. Özümüz də çox tez yoruluruq. Ona görə inhibitor lazımdır. Aha! Nəsə qər... Buralar niyə yanır? Hə, elə bildim, hə, şey yanır. Aha, adamlar var orada. Salam, mələk. Nə? Nə? Di, get. Ba. Yiyin, onu yiyin, zombilər. Hoppa. Hop. Gəl, amıq. Gəl, gözləyirəm. Di, get. Soğ içinə. Kimin səsidir burada çıxır? Hop. Oho. Hoppa. Buna bax, ha. Hop. Nə pisdəydi, ha. Mənə dəydi biri. Gəl bura. Hop. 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 Uçdum buradan. Qara amıq. Gəl. Deyirsən ölmüsən. Buna bax ya, bu nə sürətlidir belə uğraş. Di get, başı partladı. O, pis dəydi bu. Bu çox pis dəydi. Di get. Anan ağlasın sən. Oy da, başa baxın. De gün də belə. Yeni bir eşya üretə bilirsin. Əslində lazım deyil mənə nəsə üretmək bu dəqiqə. Bunların üstündən pullarını yığın bunların. Bir də bunların üstündə arada nəsə olur. 2 qəpik falan. Şo, elə bu. Ha, yox, deyirəm də. Burada bunun üstündən heç nə götürməmişəm. Siqara. Yaxşı, siqaret. Siqareti satırıq. Babat pul gəlir. Yaxşı ki, siqaret çəkmir özümüz. Yaxşı ki, siqaret... Heyf, real həyatda belə olmur da. Yəni, döyürsən siqaretini əlindən alsan, aparır, oğuruyursa, satsan. Amma yox, deyən görüm. Niyə olmur ki? Nəysə, zarafat eləyirəm. Bilirsin, mənim qatıq-qatıq zarafatlarım olur arada. O tərəfdə nə ağdı bilirəm ki, inhibitor var. Amma içərdədir. İçəri girmək istəmirəm, çünki... Ay ya Allah. O! Nə pis elədi, hə? Naoşnikdə heç vaxt... Bu nədə? 7-1 səs şeyi qoşmayın. Elə bildim, qulağımın divini kimsə yemək istəyir. Ya, elə hiss olundu da, ya, konkret qulağın dibində. Buranı skan elə görüm, aha, sumka. Düşdü amıq. Bunu axtar. Mən bilirəm ki, lootlamaq lazımdır, lootlamaq deyirdim. Lootlamaq lazımdır. Va. Cool çocuq. Va. Nice, get. Tərk edilmiş dükkan var orada. Tərk edilmiş dükkan. Prosto küçələri gəzirəm, kəşf eləyirəm. Əslində, missiyaya davam eləyəcəyik. Sadəcə olaraq bir az kəşf eləmək istəyirəm ki, işdir, bəlkə. Tərk edilmiş dükkanı ancaq gecə girmək olar. Vay. Kimdir orada məni? Kim əllədi məni?
Ava, qalx, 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 qalx. Tullan. Qəşək. Yaxşı ki bunu qaldırmışıq səviyyəsini. Qaqaşın, atsa da olsa. O kimdi orada, deyən? Heykəldi o, adamlar. Dük. Dük çağıran. A, adamlar. Qəşək. Dük yəqin ki zombilər ordusudur, hə? Dük çağıran nə? Ah! Can az qaldı. Ay, az qaldı. Yox! Yox! Get, amıq! Can nətər az qaldı, hə? Can nəpis az qaldı, deyən. Silahı birincisi dəyişmək lazımdır. İkincisi bizdə çantada... Ah, puanımız yoxdur. Bizdə çantada yox, ürətimdə. Bundan düzəldə bilirik, hə, 4 dənə. Bizə bundan lazımdır, bizdə bundan çox lazımdır bizə bundan. Minada düzəldə bilərəm əslində. Bir dənəsini bəlkə düzəldim. Amma elektrik parçaları istəyirəm tapşırığa görə verək. Aha, yuxarıda da kimsə var. Aşağıda da çoxlu adamlar var. Yox, gəlin biz siz necə eləyək? Gəlin birinci. Ah, boyum çatmadı. Ah, boy çatmadı. Nəysə, gəlin birinci o işarət olan tərəfə. İki dənə işarət yeri görürəm də, yəni. İkisinə də gedərik. Hələ ki, inhibitor falan görmürəm. Çıxda, tullan. Ha, təbii ki. Təbii ki, rahat deyil. Elə də rahat deyil də, yəni. Düşündüyümüz kimi rahat deyil idarə. Tak, buradan bura. Hop. What the fuck? What the fuck? What the fuck? Ay, sağ ol. O, oy, o, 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 o. Tütəş, zad yoxdur. O, o, qara. Di get. Di get. Bir baş bəsit sənə. Hop, hop. Getdi. Nə surrender, hə? Deyir, pes eləyirəm. Bəm, sənə lootunu kim verəcək? Oo, nə babatala, burada kırışadan aşağı tökülüb qan. Aha, aşağıda da adamlar var, yaxşı, orada çatacaq. Səbir ol, səbir ol. Sihiyeci şapqası, bilezik. Bilezik, bilezik nədə la? Deməli, gözlə. Maymuncuq. Maymuncuq mənim ikinci adım. Daha doğrusu... İkinci adım nədir? gözləyin. Orada kimsə yiyirlər deyəsən, amma o biraz gözləyər. Düzdür, burada inhibitor, minhibitor yoxdur, amma faydalı loot ola bilir. Bunu da götür. Uf, nə dəydi? Ay, yox, burax, düş dənə amıq. Xiyar deyə oyuncu konkret. Adamın başına tullanıram, lampadan sallaşır. Hemşire eldivanı, fəsə, elə bu. Bunun əlini kəstim, yəyə düşəndə. Maymuncuq kolay, kolay sasandır. Kolay çünki asandır türkcə. Asan xidmət kolay xidmət deməkdir, hə? Yaxşı. Aha, inhibitor container deyir detected, amma inhibitor burada... Aha. Inhibitor container deyir, amma inhibitor container ancaq gecə açılır burada. Fikir verdiniz temanı, uğraşdığı. Çababat uğraşdıq da. Bura açılmır. Yoxsa açılır, hə? Yox, hə, açılmır. Fikirləşdim, bəlkə buralarda, bəlkə haradasa keçid var. O da gəlir, burada göstərir bura. Close for transport.
Kapağı açıq inhibitor toplamaq için gecə cöyükdən sonra DAO anomalisini mağlub et. Dedim də, bura gecə gəlmək lazımdır ki, burada anomaliya var. Çox güclü bir döyüşçü deyək də zombi. Bildiyim qədər. Onu öldürürəm, əldə edirəm. Əslində bir dəfə gecə yoxlamaq olar. Heç nə itirməyəcəyik. Sadəcə biraz əsəb hüceyrələrindən itirəcəyik. Bir də ki, tam əksinə kərpic zavodu açacaq. Getdik. Orada kimsə nuş eləyir. Burada nəsə var? Bilinməyən konum. Aha. Burada heç bunu bildiyim. Meydan oxuma. Yox, heç meşin oxumaq istəmirəm. Biz yaxınıq ki tapşırıq, ha. Mayanı tap. Deməli xatırladım sizə əvvəlki missiya. Deyənə bizim başqa missiyalarımız da var idi. Biz Qaqaşan nəsə su zəhərləmə söhbəti falan var idi. Boynundakı tüyü, yaratıcı kıvılcımı, şərəfə. Bunu bir dənə gedəyin də, bunu izləyək görək. Ödüllər nədir? Kəşf edilməyən ödül. Zəhərli suyu içmədən avcı hansı bul? Aha, zəhərli suyu yəqin ki, hansı çoxdan içib. Bu nədir? Ah. Hoppa. Dünyanın o bir başıdır ki. Uşaq ağlamaq səs eşdirəm. Amma yaxın durmayacağım ona. Neyse, gəlin gedəyini. Biz siz, çünki lap oyunun əvvəlində verilən tapşırıqlardır. Onları keçməsək qalacaq elə. Mənə maraqlıdır suyun axırı nə olacaq. Suyu kim zəhərləyibdi, niyə zəhərləyibdi, necə zəhərləyibdi? Həm də ki, belə deyim də, tül... Aha, nəsə xəyanət söhbəti var, amma bizə maraqlı deyil. Hop. Gedək. O nədir belə? Durbini götür görüm. Aha. Trading post, satış postu, yaxşı. Burada prosto adamlardır. Onlara heç nə dəymirik. Hurdalar. Bunlara dəymirik. Bunların bizə çox da ilişməyə yoxdur. Adi insanlardır. Zombilərə yaxın durmurlar. Zombilər buna yaxın durmur. Nəcə bala? Zombilər deyəsən əvvəlkindən biraz sakitdir. Əvvəl zombi yaxın dururdun. Atsa da yəni. Səni qoxlayan kimi sırası düşürdü canına. O nədir yuxarıda? Çıx görüm yuxarı. Çıx görüm, ə? Yuxarıda nəsə nida işarəsi var. Mənə çox maraqlıdır o nida işarəsi nə verir bizə. O kimdir? Kimi yiyirlər orada? Kimi yiyirlər? Allah, kimin səsidir o? Hoppa. Məktəbdir ki, ala bura. Alış-veriş, aksesuar, ultra bənövşəyi çubuq. Bunu mən açmaq istəyirdim, bilsiniz niyə? Dayanıqlıq takviyyəsi. Kindar zehir. Alev. Gövdə modu. Yakıcı ok. Yüksəldə biləcəyim nəsə varmı? Tökülü belə. Deyir gecə zombilər qırmalısın. Sən kimsən? Nə olur ə burada? Nə baş verir? Salam, mən Henk eləm. Öyrəncim bugünkü dərsimi epey iyi dinlədi. Velodordakı silahları el konulma olayı və sonradan olub bitənlər çox ilgisini çəkdi. Aha, şimdi də Mart katliamının gerçəkləşdiyi yerdə bir mum yaxmaq istiyor. Mart katliamı mı? O nədir? Hə, o gün 64 kişi öldü. Göz görə-görə sıxdılar. Öldürdülər silahla. Öldürdü. Daha fazla şey öyrənmək istiyorsan gidib oraya görə bilirsən. Yaxsın. Okul vaxtında kimsə binadan çıxamaz. Çocuqların pazarda tək başlarına... daha çox bir karanlıq bölgəyə düşmələri konusunda ingiləşirsən. Bugünlərdə çocuqlar aptal bir deliyə düşməyəcək qədər akıllı.
Neysə, onun için bir mum yaka bilir misin, gənc adam? Həm var ki, sən də bir şeylər öyrənmiş olursun. Niyə də yox? Əlbəttə. Mən tarixdə yaxşı deyiləm, amma eləyərəm. Zor, elə, mən varam. Nə deyir? Nə, bir, bu mumu al və Dünya Sanat Kongresinin anıtına gir. Daha doğrusu anıttan geriyə nə qaldıysa işte, çox uzaq deyil zaten. Orayılaşdığında beni ara, bugünkü dersimin nə ilə ilgili olduğunu görəcəksən. İşarə, tarix dersi. Aa, tarix dersi missiyası verdilər bizə. Tarix öyrənəcəyik. Bu nədir? Kaset. Mən tapdım mənim tüpsü. Nəcə uşaqdan tez? Uşaqlar zaten götürməyib, əl qoymayıb. Demek burada danışmalı başka heç kim yoxdur. Ama zato bunların hamısını basıb çırpa bilərəm. Qılıncına. Ama tabii ki qətliyam eləmək istəmirəm uşaqların yanında. Mənə bu dəqiqə maraqlı. Oy. Mənə bu dəqiqə maraqlı olan yaxınlarda Ardasan inhibitor var mı? Xilas elə. Ardasan amıq. Eşdiz o. Ne garip yerde. Ha yok, binadı. Neyse, burada bir nefere zombi yiyir. Gidin onu kömeliyek. Vso, sana kömeledim. Afedzede kurtarıldı. Salam. Bakışlık takviyesi. Aa, verdi. Sağ ol. Öpürəm. Aslında mən xilas elədim deyə haqqımdır. Neyse de. Burada Kinin sual işarəsi var, nizə var, üstündə nə var bunun? Boş, fırlatma mizahı. Aha, tullananda mizahı at, ay yox, əldən elə bildim atacaq, atmadı, saxlayır. Bəs mən keçən dəfə çıxanda orada burada atmışdıq o mizahı. Hop! Dəydi 5-ci nöqtəsindən. Aha. Aha. Mənə maraqlıdır bu nə işə yarayır? Oh, qəşəy temadır ki. Amma valla nə yiyir, nə yiyir, həvəslə nə yiyir? Aha, gəlin bir dənəsini də ataq, amma o artıq o tərəfə. Qoy hamısı o tərəfə geçsin. Hop! Səs qaynağı. Ooo, poxa qatdım, eləmi? Ooo, ne? Bunlardan zəhləm gedir, bunlar. Bunların üstündə nəsə güclü bir şey çıxır elə, marazlı hatırası, nadir. Bunlar günəşə dözümlü deyil. Yani günəşə çıxan kimi yanırlar. Ona görə nadir tapıntıdırlar bunlar. Amma günəşlə döyə bilirik də bunlar əsas odur. Artıran var mı? Mənə kakras şeylər lazımdır. Nə də bu verdiyiniz jetonlar. Askeri konvoy. Gəlin görün bura. Partlayacaq yenə orada. Partlayacaq mı? Partladamıq. Partlamalıdır o. O niyə partlamır? Partlamadı. Xeyr ola. Mhm. Of, nə partladı. Vso. Aha, o yekə gəlir. Bu yekə gəlif nə ayırmaq istəyir bu arada. Diyanə, bəlkə orada fırlatmağa nəsə var, bunun üstünə fırladım. Gəl, amıq, gəl.
Gəl, gəl amıq, gəl. Deyirəm də burada şey bir dənə də var. Götür görüm. Yekəni, əslində gəlin bir dənə o yekəni öldürməyə çalışaq. Məncə öldürə biləcəyimiz bir şeydir. Bax, amma 2 dənə mızah atdıq 5-ci nöqtəsinə. Ölmədi. Heç nə olmadı demək olar. Bizim başqa nəyimiz var? Aha, yeki gördü mən, eləmi? Gəl görüm amıq. Mənim bir planım yarandı əsrində. Gəl çıx görüm bura, görüm çıxır mı? Gəl çıx, gəl, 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 az qaldı, gəl, atsa qaldı, gəl, ay maşallah, ay maşallah, gəl. Gəl, gəl, burdan da biraz... Yo, burdayam, burdayam, küsmə. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, ay maşallah. Qəş, oho, oha. Oha, amıq. Sürüşdüm. Burdayam, burdayam. Gəl. Gəl də burdayam. Gəl. Oh, oh, oh. Oh. Mən buna nə atım belə? Yəni, mənim bir dənə planım var. Bir dənə planım var. Nə dərəcə effektiv olacaq bilmirəm. Bir dənə bundan düzətmək istəyirəm. Qəşək. Qəşək. Buna... Nə, heç nə olmadı. Pso, heç nə olmadı. Bilsiz mənə narahat edən nədir? Düşəcəm aşağı. Zombilər yiyəcək. Poxa düşəcəm. Durduq yerdə. Əş, gör kimdən qorxuram ə, kimdən qorxuram ə. Bu xırdaları öldürürsən tək-tək. Oh, o zirehlidir. Bu zirehlisi olmaya da, bu zirehlisi olmaya da. Bir də bunun yorulmağı. Bir də ki silahın qırılmağı, da hər şeyi şeylədim. Zirehlisi problemdir. Oh, yekə də gəldi. Aha, yekə amıxı əslində bunlara qarşı işlətmək olar. Aha, və orada da zəhər var. Təliyir onları, fikir verin. Onlar ona mane olur deyə təliyir. Mən əslində bunu onlara qarşı işlətmək istəyirdim, o yekəni. Ayda, ayda, səhv elədim. Ayda, səs qaynağı. O yaxşı olmadı, heç yaxşı olmadı özdə. O səs qaynağı söhbəti çox pis şeydir. Yə, onun əlindən... Səslərə qalq, səslərə gəl. Kimi dala kömək istəyən? İncərə sıxlas eləmədim onu. A, yox, orada təzəsi var. Orada təzəsi var. Oyda, nə pis qışqırır ola, kimi yiyirlər ə? Kimi yiyirlər elə? Yaxşı, gəlin bir dənə bunu onda xilas eləyək.
Yaxşı gözlə, gözlə. Dig et. Dig et. Aa, bir də bu var. Offsetdə qurtarıldı. Parkur, döyüş. Parkurun qalxmağına az qalıb bu arada. Baxışıqlıq takviyesi. Bilmirəm o nədir, prosto verir hər dəfə onu. Neyse, getdi, bir dənə də nizəmiz var. Gedək şey, yekəni buraq öldürək. Yox, ey, mən oradan yapışdımsa bıraxası deyiləm. O keçən dəfə kimi deyil. Bu dəfə tam seriyozdur söhbət. Ox, demək olar ki, öldürmüşəm. Də nə qalıb ki? Ooo, nə qalıb ki? Belə baxanda heç nə qalmayıb. Bu xırdalar qalıb. Orada bir dənə zirehlisi var idi, o qalıb. Bax bu. Çox apasına uğraşdı. Bəlkə ayaqlarını zarı kəssəm. Oo, yoruldum. Bax, buna görə uşaq vaxtı idman eləmək lazımdır. Bir dözümlülük yoxdur. İki dənə zombi öldürürəm, so. Nəfəs kəsilir. Aha, orada bir dənəsi həvəslə gəlir. Amma həvəsi içində qaldı. Aha, mən ən optimal variant bilirsiniz nədir? Ən optimal variant mizahdır, o uzun çöp. Onu tapıb atmaqdır. Yekə hanı? Ha, yekəni gördüm. Gözlə balaca, gözlə. Hadi get da buradan. Xırdalar qutarmadı mı? Vay, hardan gəlsiniz siz? Maşında zatda gizlənmişsiniz? Silahım da bu dəqiqə qırılacaq. Qırılmağına az qalıb. Aha, iki dənə zombi var. Biri yekədi, biri də bu. Bunun yenə okey. Bunu belə eləyəcək, öldürəcəyik. Az sürətləndi. Uğraş sürətləndi. Sən öl. Qutardı mizah. Mizahdır nədir, mızahdır. Belə epik mahnı niyə oxudu ki? Mən indi heç nə eləmədim axı. Vay da, bir dənə qoydum. Nə oxum var. Nə bir bombam var. Aha. Onun bir dənə o darıq canı var. Aa, yıxıldım. Onu ağarım bəs mən. Mən onu ağarım, elə təpikliyim burada. A, belə. A, düzdür axı, bəzi zombilər kəsməyə şey deyil. Siz deyin. Kəsmək olmur da, başın bir bəzi zombiləri. Burada konvoylar var. Oh. Bundan hamısını aça bilirəm mən. Maymuncuq zor. A, bu əsl challenge-dir, bax bu mənim üçün bu dəqiqə. Çox çətindirsə. Onda, aa, qırıldı maymuncuq. Eyb yox, qırıls. Aha. Aha, təxmini tutdum. Aa, yox. Qəşək. Bir dənə, iki dənə maymuncuq qırdım, pis deyil. Sağlam ayaqqabı, hazır yiyəcək. Aha. Bahalı bir şey götürdüm mən indi. Zordur ki. Bak, burada ölü adam görürəm. Aha, bir dənəsi də. Adam pıçıltı səsləri eşidirəm. Xoşuma gəlmədi, ha. Kimsə gəlib mənim burada öldürmək istəyir. Aha. Qəşək. Ah, akü. Akü nə? Ah, akumulator. Aaa. Deməli... Oh! Mən eləmədim, sən öl, mən eləmədim. Ə, çıxdan amıq. Cs.
Sındır balası cındır. Üzür istəyirəm, həyəcanlandım, həyəcanlandım. Çünki bu cındırlar sürətlidir, bilmir. Bilmirsən ki, hardan gəlir. Əslində gəlməkləri yaxşıdır, mənə xeyir edir. Dəli oldu mu? Şu, qutardı. Bak, konvoylar qutarmadı. Abi, bunlar da onlardandı. Yox, onlardan deyil ama gəldilər də bunlar da səsə köyə. Ah, kusur orada, nə qarır? Aha, burada da var. Aa, bunu hiç görməmişdim mən. Bu nədir? Bu nədir? Mən bunu niyə götürə bilmirəm? Mən bunu niyə götürə bilmirəm? Xeyr ola. Çox qəribədir, çox dəhşət qəribə bir şeydir. Aslında ilk dəfə deyil belə bir şey başımıza gəlir. Artıq neçənci dəfədir ki, mən hansı əşyanı götürmək istəyirəm, götürə bilmirəm. Və qəribədir niyə? Bu da buradadır, əşya. Əşya buradadır. Qəribədir. Silahlarım da zəifdir. Gerek silahları gözləndirim. Bak. Niye? Niye götürə bilmirəm bunu? Heç söz götürə bilmirəm. Tankın içine girmek söhbəti yoxdur. Uşaqlar gördünüz də yəqin, mən bunu heç cür götürə bilmirəm, heç cür. Bilmirəm, görsünüz tekstura ilişibdir. F-i sıxıram götürmür, ona göre daha gedirəm, burada kalmağın mənası yoxdur. Düz deyil, lootlar var, zombilər var, ama bütün həvəsim öldü day. Bütün həvəsim öldü. Bunu bildik. Buna bak. Ben o şeye yazdım ama hiç ne de vermedi bana. Bir pox da vermedi. Bir pox da vermedi. Qabaqdakı nədir bu arada? Bazar. Bazar, bazar, missiya o tarafta. Deyim biz missiya gedirdik axı. Hə, düzdür. Askeri konvoydu. Gəldim ama yoxdur hiç ne normal. Heç sərf eləmədi də bu askeri konvoy. Bayaqdan üstündə qırışdım. Axırda... Heç nədən ötürü. Demək olar ki, heç nədir. Yəni, bir dənə yekə zombini öldürdüm. Biraz da xırda zombiləri çağırdım səsküyə görə. Başqa heç nə. Burada bəlkə nəsə var. Sıx da Q-nu, amıq sıx. Mən haqqı başa çamıram bu oyunda. Düymələr çox gec işləyir. Bak Q-nu sıxıram, bak Q-nu sıxıram işləmir. Qəribədir. Hop, telefon çıxdı. Telefon ara çıxdı, ara çıxsın. Ha, şu, getdik. O tərəfdə adam görürəm. Getdik missiyaya. Aa, çatdım, ha, çatdım. Yox, çatmadım. Amma niyə sonra risk pox kimi düşdüm? Mənə bal tapmaq lazımdır, təcili özdə. Bal canın dərmanıdır. Aha, kimsə orada, kimisə döyürlər, o bir kənara. Mənə silah lazımdır. Çantada silahlar var, amma heç biri güclü deyil, vozduqdur hamısı.
Neyse, ev yox. Gedək görək kimdir, kimə kömək lazımdır. O, inhibitor yaxında. O. Ay, ay, yıxıldım. Gözdə. De get. Oy, biri dəydi başımdan. İkinci səviyyədilər ya bunlar. Karşılaşma başarısız. Niye ki? Ah, ben hiç kimle karşılaşmadım. Of, ne deydi? De get. Ah, koymamalıyam bu çalsın da başım. Bu davuludu nədir bunun? Bu ne var ki ondan? Of, ne deydi? Bu da belə. Sən daha sürətli silahın vardı, burası bu daha eğlenceli. Gel bura, gel bura, gel bura, o birisine vurmayayım. De get. Başlarını partladır, bir başa. Gel, açtım, de get. Offset'de kurtarıldı. Sağ ol, deyir. Deyir, demiyorlar ki öldürdüler məni. Sən buna layıqsan. Layıq olmağına layıqam, ama getmək lazımdır, hava qaralır. Özə çox pis qaralır. Gedəyim bazara, görə bazarda nəyimiz var. Inhibitor konteyneri sizə nağdı deyim, o şey tərəfdədir. Ne de onun adı? Qaranlıqda baş verici missiyadır o. Qaranlıqda başlayır. Ah, qəşək. Gecə çöktüğü için. Sən gecənə bəhməz, gündüzün bəhməz. Biz buna çatabilmeyecek ki. Biz buna çatabilmeyecek. Bize lazımdır yaxınlıqdakı başka bir yer. Mesela için burada. Bura bir nöqtə qoy. Getdi o tərəfə. İnhibitor bilirəm detektiv də prosta yaxında mən ora girə bilmərəm. Orada mən sırazı yeyərlər. Ay, məni kimsə eşitdi. Az qala eşitsə. Eşidə. Belə deyim də, siz mənim indiki vəziyyətimi yəqin ki görürsünüz də, silahım yox, heç nəyim yox. Normal yoxdur da, yəni sürətli silah lazımdır bu zombilərə qarşı. Məndə təəssüf ki yoxdur. Məndə təəssüf ki heç biri yoxdur. Ona görə bazara qayıtdım ki, bəlkə orada nəsə güclü bir silahım olsun. Daha doğrusu tapam bəlkə. O bir dana baxım görüm. Gəl, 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 gəl. Qətiyyən qorxduğum üçün bunu eləmədim. Silahım zəifdi, silahım yoxdu, ona görə gəldim. Aha, burada satıcı var. Burada nəsə düzəltmək üçün yer. Gəl bura görüm, sənlə biz sataq. Tüm dəyərli əşyaları sat. 560. Bu boyda oynadım, heç nəyim yoxdur. Eləm 560 ancaq. Zamazingo.
Ət tuzağı. Aha. Bu yaxşı bir şeydir aslında, ama 594 nədir? Uyda, 594 nədir? Gəlin zəif olanı sataq. Sopon 8'dir. Qəpiklər, bir də bu. Batarya lazımdır, bu da lazımdır. Deyən yaxşı, başa düşdüm. Bir dənə gəl bura. Nəyi yüksəldə bilərik? Bunu marazlı, sıra dışı marazlı lazım. Mən bunu yüksələ şeyləmək istəyirəm, artırmaq istəyirəm. Bunu o lazım deyil onsuz da bizə. Mən istəyirəm o canı artıram. Can reseptini ikinci səviyyə artırım. Ki can bizdə daha tez də olsun. Mən bilən onun üçün deyil, hə? Ona görə birdən gələ burada yataq. Bir də yatmamışdan əvvəl birdən baxaq görə bizim buradakı silahlarımız. Gəlin onları götürək, hamısını aparaq, sataq. Ekstralar hələ açılmayıb. 2 saat sonra açılacağı göstərilir. Paraşüt, kıyafət, tırmama kancası. Deməli biz onda bir çox şey açmamışıq hələ. Yaxşı. Açarıq, onu da açarıq. Yavaş yavaş. Əslində Dying Light'da səhv eləmişdi. Oyun qutarana yaxın kəşf eləmişdi. Bu, nə deyə, pişik şey deyirlər, pişik pəncəsi deyirlər. Nə deyirlər? Ya yox, yox, dırnaq deyirdilər, nə deyirdilər? Ya oyunları indi bir-birinə qatıram. Hansısa oyunda elə bir şey var idi. Siz bildiniz, o kəndiri nəzərdə tuturam, havaya atıb tutmağı. Oh, oh! Uf, nə pisdəydi, nə pis doğradı. Gəlin bura, gəlin bura, gəlin bura, sarı işarə. Getdi missiya həll eləməyə. Ayda, yaddan çıxdı, satmadı, mənə lazımsız zirzibili. Neyse, eb yox, qabaqda satarıq. Almaq istəmirsən? Yox, heç danışmaq belə istəmir. Getdik, buradalar. Gedək, bu Yusuf, bu arvadın missiyasıdır. Arvad demişdi ki, mənim şalım dedi, nə dedi? Dedi, ged onu orada, oralardan gətir. O, o, o. Çanta, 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 axtar, axtar. Nəcə buraları heç kim soymayıb gəlib. Vəsio. Orada kimsə yatır. Yatmışlar, o yatmayın. Yaxşı. Yaxşı, yaxşı, yaxşı. Ok, ok. Ok olmağına ok. Amma mənim də işim bok. Bu da uzanır orada yerdə. Qəşək, çatdım. Tullandamıq. Aha, inhibitor container detect edir. Sonra deyir ki, get gecə vaxtını özünü, tötəşini sal ora. Qoy orada zombilər yesin. Səhv deyirəm. Düzdür, bax, görsünüz. 27 metr. Tökülüb sənə, bax, getdim elə. Əslində bir dəfən getmək lazımdır. İstəsəm də, istəməsəm də getmək lazımdır. Sahibsiz torpaqlar. Deyən, qırmızı o tərəfdədir, hə? Demək ki, o işarə onun içindədir, o binanın içindədir. Bu nə zombi? Bax, bu nə hərəkət idi, amıq? Hələ bu zombiləri, hələ bu zombiləri. Aha, burdan yuxarı. Şaldı o. Lozanın vizyon şalını geri gətir. Gətirməyinə gətirmi? Az da almışdım. Uçdu getdi şal. Şal uçdu getdi. Şal indi bizlə dalga geçəcək də, türlər demiş burada. Yuxarıya qədər dırmaşacaq. Oradan da pəncərədən içəri. Septem gəl al məni.
Septem de oyunun ağzına pox koyacak. Ve yine getdi. Hara getdi? Demiştim. Oğraşdı bak o şal. Arvadın şalı oğraşdı. Yaxşı. İnhibitor çərdədi. İnhibitor çərdədi. Mən o inhibitora əl burası deyilim. Onsuz da bütün inhibitorları elə nearby, nearby deyirsən. Pox oldu. Pox. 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 Pox oldu bax yenə. Mən bu Lolanın şalının ortasına. Of. Of, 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 of. Səbirliyəm, səbirliyəm, səbirliyəm. Mən bura gəldim ki, Lolanın ağzına pox qoyum. Lolanın var yoxunu öz toyuma dəvət eləyim. Qabaqda da sandıq var, qəşək. Sandıq yox, bir sürü adam var, hansı ki sandıqlıdır. O da daha yaxşı bir şeydir. Getdik. Mən o birisi tərəfə daha sürətli necə şey eləyim. Pah! Pah! Canı qaldır, qaldır görüm canı. Göbələkləri yemə! Aha, o tərəfdə 3 tane işarə var. Əslində eyni anda həm yaxşı şeydir o, həm də pis. Yaxşı o demək ki, dalaşmağa adam var. Pis odur ki, adamlar çoxdur. Və sual, mən oradan oradan necə tullanım? Aha, başa düşdüm. Belə eləyə bilirəm. Aa, ölmədi. Bırakın! Cındır! De yan. Yan sen, Novruz bayramınız mübarək, yan. Ha, hara geçsən, ha? Hara geçsən, ha? Anam bilir mi hara geçsən, ha? Sən hara geçsin? Aha. Yaxşı. Yaxşı. Xiyara bax ya. Nə tər xotdadı drandul. Nədir bu yumru şey? Biləzik. Hə. O əlindəki nədir işə saldıq həmişə qırmızı? Xot deyir onu. Səs salır. Ya, o bilmirəm. Zombilərimi çağırır. Yoxsa digər adamları. Bu tərəf. Onda bu tərəf. Aha, yenə kimsə yiyirlər. Mən bu undu falan bunların hamısını alıram, bəs satmıram. Alan yoxdur bunları. Aha, o tərəfdə hekayə danışanlar var. Mənə bal lazımdır əslində. Inhibitor container qətiyən. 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 Bir dənə mənə maraqlıdır, bu nədir? İndi bu nə deməkdir? Bu bunlarındır. Aa, buna 300 enerji lazımdır. Mən onda yəqin ona görə onu aça bilmədim. Burada əvvəlcədən göstərir ki, amıq bura 300 enerji lazımdır. Odur mu? Hə, oradır, oradır. Bildim, hə. Inhibitor container işarəsi var. Gecə aktivəsi. Hey Henkel, I'm at the monument. You were right. Not much left of it. Aa, adamlar.
Adamlar var imiş. Oho. Olmaz axı belə növbəylə. Gah zombi işləyir, gah adam. Qəşək, qaç. Aha. Hə, yanımıza qaçsan. Hə, zombi ilə oynayırlar. Hə, bu tarixi işarə olan yer buradır. Tarix dərsi olan oyun. Bu nədir? Araşdır. Burada nə oldu ki? Hə, üsyanlar burdan başladı deyir. İnsanlar dəhşətə düşmüşdü. Kəndilərini, ailələrini nasıl qoruyacaqdı? Ortama böyük bir qarqaşa hakimdir. Bu yüzdən sokağa çıxma yasağı ilan edildi. Kimsənin silah saxlamadığından əmin olmaq üçün evləri basmaya başladılar. Boyun əyməyənlərə çox ağır cəzalar verildi. Aa. Bir də bunu araşdır. Üsyanlar da deməli. Burada bir tabela var. Üzərində bir sürü isim yazıyor. Bunlar katliamın qurbanları mı? Hə, 64 ad. O zamanlar divarların dışında işlər iyicə kötüyə gitməyə başlamışdı. Aha, ordu deyir. Onlar sivillərin silahlarına əl qoydular. O gündən ateşli silah və mühimmət bulundurmaq yasaqlandı. Aha. Mart 6, 2024. Yaxşı. Başqa. Day burdaykən onda tarix dərsi hanı? Qoy bunu izləsin. Bu nədir? Absetdə süsü. Qəşək. Meydanı incələdir. Sən mənə mazq elədin. Sən mənə mazq elədin. Gəh adamı qovdu. İndi gəldi məni qovmağa. Araşdır. Adamdır oradakı. Ah, gördülər məni amıqlar. Mən yoxam. Mənə işarə verib. Ya yox. Bayaqdan da bunlarla əlləşirəm. Bayaqdan lazımdır mənə. Silahım imha oldu, gözəl. Digit. Məni yox! O birisiləri yi. O birisiləri adamları. Mən də adamam, düzdür. Burası da mən datsız adamam. O birisini, ay sağ, ağıllı zombi, ağıllı zombi. O niyə dondu qaldı orada? Dönə. Maraqlı zombi var orada. Gözdə. Gözdə. Kimsə ona şey əmr veribdi. Nə də o? Əskərlikdə nə deyirlər o düz dayanmaq? Düzül. Düzül əmr verib kimsə ona. Digit. Gəlin. Hər hansının bir dənə şapalaqlıq canı var. Qəşək. Bu da belə. Lazım idi mənlə dalaşmağınız. Bu dalaşdınız nə oldu? Deyən bu nədir? Bu niyə belə göydən asıldı ala? Xələtdə zatda. Buna bax. Mənə baxdı. Yox, ay mənə baxmır. İndən sonra heç ara baxanmır. Gözü polis maşında nəsə var idi ki? Hə, maymuncuq. Aha, orada bir dənə meyit parıldayır. Meyitdə nəsə var. Bunlar yayı bunu açırsa... siqaret. Siqaret. Başqa heç nə. Nəysə, iki dənə siqaret əslində da böyük bir şeydir. Bu nədir? Atəş açılmışdı deyir. Ordu insanlara atəş açmağa başladı. Hər kəs panik içində idi. Və təbii ki, durum getdikcə daha da...
bekarlar pis oldu. İnsan isyanlar büyüdü. O sonunu başla. Ha, sonun başlangıcındayıq. Buradan sonra hara? Şamı yandır. Şamı yandırmağına yandırım. Kullan. Yani səncə Pratt'ın insanların silahlarını alması kötü bir şeydir. Bundan əmin olmamız imkanımız imkansız. Ama bu işin sonu hiç kimsə için yaxşı bitmədi. Hatta asıl komik olan çox geçmədən ordunun da mühamatın bitmiş olması. Böyle ateşli silahların heç bir anlamı kalmamış oldu. Neysə. Teman tutduz da. Daha doğrusu insanların çoğu durumun bu olduğunu inanıyordu. Pratt'ın şəhərdə bir yerləri gizli bir zulası olduğunu söylenen var. Aha, gizli silahlar falan var hardaymış efsaneye göre. Ama öylese bile bir sır kendisiyle birlikte mezara götürdü. Sanırım gerçeği hiç zaman bilmeyeceğiz. Tarih böyle işte. Çoğu zaman gerçeği bilmeyiz. Nihayetinizde pozitif bilim yapıyoruz. Yapmıyoruz. Ha? Tarih zamanın akışı gibi kırılgandı. Gelen her yeni neslin tarihi kendi çıkarlarına uyacak şekilde. Ay neyse deyir tarix dəyişir də bu opşam. Yani dəyişdirirlər tarixi. Kimə necə xeyir eləyirsə. Əslində çox gözəl həqiqətdir bu. Yani. Çox acı həqiqət daha doğrusu. Və çox düz sözdür. Şo. Tarix dərsi görev tamamlandı. Qəşəng. Qəşəng. İnhibitor konteyneri hardadır bu arada? Bu taraflarda gösterir haradasa ama paltar inhibitor container 8 Hoppa Gözləyin bəylər, gözləyin burada inhibitor var. Hayda başka yaxşı bir şey yoxdur burada. Məcbur bununla dalaşır. Zaten bu ikisinin üçünü də vura bilir də. Yox, yox. Öldüm hə. Götündən də bir dənə tək. Aa yox, yox, yox. Hayda çok pis oldu. Kaç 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 kaç. Kaç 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 kaç. Arxamda cındır esler düşüb. Ve götürə bilmədim orada bəzi lootları. Məndə də silah yoxdur ona uyğun. Oh qəşəy, kömək eləyin. Qəşəy, kurğa salıb çırpırlar. Hop. Hoppa. O nətər oldu? O nətər oldu? Siz onu döyün, deyəm. Nətər elədiniz hə onu? Qəşəy, öpürəm. Deyən hə, deyən. İnhibitorlarım var. Takatı artırmalıyam. Bu nədir bu arada? Davay ya bunu işlət. Mənə bu lazımdır. Bu daha önəmlidir. Puanlarım olmasa belə indi artıq takatım 120'dir. Qəşək. Bu kimdir? Nə zor da la. Ara sıra böyle dayanıblar. Qəşək. Mən əslində orada metroda zombiləri oyatmasaydım çox rahat sakit şəkildə eləyə bilərdik. Bu nədir? Şərəfə. Əslində ikinci səviyyə göstərir, ağır səviyyə göstərir. Bəlkə sözdəki qaydağı nə? Əsas missiya. Gedən əsas missiya. Lazımdır bizə bu çətin dünyada bir təhər sağ qalmaq. Ya bildiğiniz sağ qaldıq da hara gedirik döyürlər, hara gedirik əzişdirirlər.
Hara gedirik peçimize odun koyulur. Olmur axı belə. Çətindir belə deyim də sizə. Oo. Bu su yaxşı bir şey deyil yəqin ki. Belə deyim də sizə, Dying Light 1 belə deyildi. Dying Light 1 çox asan idi. Adamlar hamısı ölü. Aha, escape vur. Aha, bu buranın işi də yəni. Digit. Yeah, hehehe, gəl bura, gəl bura şakalad. Oh, mənə də dəydi. Bir dənəsini vurdum. Gəlin, gəlin, gəlin. Oh, belə şey deyə bilirsiniz. Qəşək. Aa, bu bura dəydi. Gəlin bura. Gəl bura, gəl bura. Gədə. Digit. Digitin. İkisi, ham üçü də tikanlara batdı. Bax fikir verin. Aha, qəşək. Digit. Sən də tikana batdın. Elə də həvəslə gəlirdin ki. Dedim sizə da bu məni öldürəcək. Bu boyda zombi oyununda bir dənə sən gəlib məni öldürəsən də. Fisio. Onunla da qutardı. Bağlı oyunu. Amıq gədə amıq. Düşmanlar şişə. Aha deyən. Maymuncuqla. Aha. Qəşək. Açdıq maymuncuqla. Aspirin. Həmşirə gömləyi. Mənə əslində lazım deyil o həmşirə gömləyi. No, satarıq. Əslində bizə satmalı çox şey var, lazımsız. Onu aparaq mütləq sataq. Otur. Burada nəsə var? Lootlanmalı. Burada loot var. Burada loot var. Vso. Vso, getdik. Yuxarıda kimsə yemək yiyir, onlara dəymirik, narahat eləmirik. Siz heç istəyərsiniz, sizi narahat eləsinlər yemək yiyən vaxtı. Yox. Mən də yox. Aha, orada 2 dənə amıq var. Lazımdır mən onlarla dalaşmaq? Mən şəxsən istəmirəm, ona görə prosto gedirəm. Özləri üçün orada nağarlar özləri bilər. Bu nədir? Bu evə biz gəlməmişik deyəsən. Çünki ev açıq görünmür. Ya qonaq sevər deyil adamları. Amma yox, bu dana satmaq olur. Salam, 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 salam. Hə, gəl görüm. Qiymətli nə varsa sizə. Satdıq getdi. O demir testesi nadir tək 50 pala. Çəkic pala. Bu bildiyin qəşəng şeydir amma çox bahadır. Burada niyə belə bahadır hər şey? Gəlin belə eləyin. Gəlin 23 hasar 16. Masa ayağı satdıq. Sifah gürcü satdıq. Kangren satdıq. Dayanıqlığı az olan hər şeyi satırıq. 18, 20, 18. Bu lazım deyil mənə. Katanamız var da, niyə kirli katana işlətmirik? Sonra burada bu paltarlar var, lazımsız. 17. Sat, sat, sat. Bilmirəm, çox baha qoya bilər, hər şey çox bahadır. Mən əsr şalvarıma satmadım təsadüfən. Hər şey çox bahadır. Bu mənki də. Yox, onu saxlayaq. Gözdə, indi çanta. Yox, şalvarım əlimdə. Heç nə satmamışam. Silahları qoşmamışam bura. Aaa, problem orasındaymış. Vso, bildim. Bildim, problem bundaymış. Sadəcə qoymamışdım.
İpuzlar, üretim, gömdük. Vso. Yox, burada heç nəyə baş qoşası deyiləm. Birbaşa gedirəm bu tərəfə. Gedək. Yeni Paris falan nəsə danışır. Bilirsiniz də burada. Aha, bu nədir? Kraskalar. Duvar resmi. Bu əlavə əşyalardır. Yadınızdadırsa oyunu təzə başlayanda gedəndə bir yolda yol üstü 2 dənəsini götürdük. Bu həmən o rəsimlərdəndir. Burası nə poxa yarayır bilmirəm. Hələ bilmirəm. Ya da ki hələ yaramır. Bəlkə də həqiqətən yaramır. Burası heç vaxt da yaramayacaq. Mənə bal lazımdır. Çünki can paketlərim azdır. Salam mələk. Bu burada kartof pişirir. Göbələk də lazımdır belə baxanda. Aha, kimsə yenə dalaşır. Hə, bunlar onsuz da heç. Bunlar ailəvi qırğındadır həmişə. Bu məni gecə görəvində göndərir. Təbii ki, mən kiminsə arvadla kişinin arasında baş verən söhbətə görə gecə özümü təhlükə atası deyiləm. Oh, parkur səviyyəsi artdı. Qəşək, bu mənə nə verir? Bir əngəlin üzərinə atılaraq daha uzaq məsafəyə ular. Zorlu əngələr, eğer dəngəli tahtatı bola, divar çarşıqları daha hızlı aş. $140. Gəlin bunu açaq. Bu yaxşı bir şeydir. Deyir ki, gücün qalmasa belə elə belki son hoppanışını elə. Bu əslində lazım ola bilər bizə. Oh, arılar. Göbələk. Təzə göbələk. Qəşək. Aa, zombidir bu. Elə bildim adamdır. Düş görmə buradan. Düş görmə kırşan üstündən. Düş görmə. Düş görüm kırşan. Aha, bu bura düşdü. Vso. Bunu təpiyə salıb öldürəcək. Bunu prinsiplə təpiklə öldürəcəm. Yəni hə. Qışqırmaz. Qışqırmaz. Otur elə oturduğun yerdə. Bu da bənövşəyi mantar. Bal. Papatya, bal. Göbələk yenə. Aha, inhibitor container detective və and içə bilərəm ki, 100% buralarda hardasa hansısa metrodadır. Çətin yerdədir bu şəm. Aha. Onun üstündə nə var? Tarakandan başqa heç nə yoxdur. Belə görür. Dedim də. Sən inhibitor containerinə bəhməz. İnhibitor containerinə gələn xeyrin. Aiden, do me a favor and climb up there. We need the windmill back on. Aa, der Aiden. Bir dən pabraçıqı çıx oradan. You know more people kill themselves than are killed by virals these days. Guess they need some help. Bu nədir? Buna mənim gücüm çatır. Çatır. Yaxşı, gedək açaq orada da save eləyək. Aa, içə bilərəm. Temanı tutmadım. Yenidən dolduruluyor. Temanı tutmadım ama yaxşı. Sumka var orada. Qəşək. Elə yerə sumka qoyublar ki, sırf mənim əlim çatmasın deyə elə oğraşlar. Ama təbii ki, kömək eləmədiniz. Aha, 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 içalatım dağıldı, qəşək. Ayağım ciyərmə kimi qalxdı gözdə. Vso, getdik. Görüm. Hop, buradan belə. Buradan bu tərəfə, buradan bura, buradan da bura. Parkura alışmaq lazımdır. Parkuru sürətli eləmək üçün. Buralarda nəsə var? Yoxdur. Ona görə gedək şeyə birbaşa. Dəyirmana. Buralarda nəsə var? Belə görünür ki, hələ heç nə yoxdur.
Neyse gəlim də dəyirmanı aktivləşdirək. Aha. Sıx görüm. Buradan da bura. Buradan da bura. Ah! İçinə bəhməz. Bu bizim o missiya var idi. Adamın arxasıca qaçdıq. Deyəsən oradır. Nəhayət gəldik, qayıtdıq bura. Gəl görmə, gəl. Aktivləşdir. İndi burada da evimiz var. Bizə hər addımda ev lazımdır ki, zombilərdən qaçan vaxtı əlimizin altında ev olsun. Gizlənməyə. Həm də ki, bu bizə xal verir. Qəşək. Soğut yel deyirmanı, qəşək. Qrup yapısını açmaq üçün bölgədəki tesisi ata. Tesisi ata nə də? Bölgədəki tesisi ata? Tesisi ata nədir? Neyse gedək. Sarı işarı arda da o tərəflərdə. Gedə bir dənə o sarı işarəti. Oh. Aha, inhibitor konteyner hansı ki götürə bilməyəcəm, hə? Bəli, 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 bəli. Buna da yeni bir silah aldın. Silahlar onsa heç biri bir köpüklü silah deyil. Normal silah yoxdur. May ayı ara, may ayının ağzına pox. May ayı mən tapım. Oh, 8 metr. Hardadır inhibitor konteyner belə? Ooo, deyəsən gördüm. Aaa, görürəm inhibitor konteyner zad, görürəm burada. Bəsli içinə bəhməz olmuşun, yan içinə necə girim evin? Buna bax. Aha. Kimdir orada gəyirən? Həh, gördüm. Aha, adamlar da görürəm. Sən düşməməliydin burada, yəni. Di get. Elə orada da qaldı. Boş. A, ayaqqabısı bura düşdü. Ayağı bura düşdü. Ayaqqabısı neçə razmerdir? Yox, mənim razmerim deyil. Aa, bunlar burada bir-birini qırıblar. Bəs bu yalvaran kimdir mənə? Neyse, bilmədim. Da kimsə yalvarırdı, amma baş aça bilmədim kim. Və mənə o evə girmək lazımdır, amma o evə hardan girim? Ah, gördüm, pəncərə var. Pəncərə var, pəncərəni görməmişdim əvvəla. Yaxşı xəbər odur ki, orada inhibitor var. İnhibitorun olmağı plusdur. Belə başa düşdüm ki, bu oyunda mümkün qədər çox inhibitor yığmalıyıq. Məncə bu dəfəki inhibitoru artıq biz can üçün istifadə edək, hə? Məncə yaxşı olar. Çünki baxın, can üçün də çox lazımdır bəzən. Məsəl üçün görürsünüz, burada parkur atışı falan var. Ooo, ona səslər dala. Ona səslər də. O nə səslərdir? Yuxarıda nə var ə elə? Bilmirəm. Bilmirəm. A, bırax o mənim. A, yuxarı çıxmağa yer var. A, uşaq səsi gəlir. Uşaq səsi gəlir, uşaqlar da dalaşan. Mən də elə biləm ər arvadı döyür orada nədir?
Elə səs çıxdır da. Bağışlıq takviyesi. Götür görüm inhibitor. O, 2 dənə inhibitor. Zor. Salam mələk. Bunlar dalaşır deməli burada. Nə var buralarda? Yeməyə nəyiniz var? Salam mələk. Salam uşaqlar. Maya deyən bir qadın axtarıram. Nə görsən amıq? Nə görsən hə? Maya yetişki böyük. Aaa. Dəh, Maya sənsən? Hubert'ı silah satmağa çalışan sən idin. Amma deyir almadı, cındırın yekəsdi. Lazarus ardın tapdın ki sən. Barış mühafizaların bir yerdə tapdıq. Bu yaramazlarla dolaşıyorduk, bir cəsəd bulduq. Hep buluruz zaten, ha, her yer ölü donsda. Üstünü aradıq, ben de muşta şeysini aldım. İyi para eder diye düşündüm, ama... Lazarus'u bana ver. Maya? O silah mənə lazımdır. Çok önemlidir. Aaa, deyir əlindəki zibilin adı Lazarus'dur və sülh məramların vacib bir adamı vardı. Onun silahıdır. Silahı qaytarmasan pis şeylər olacaq. Müharibə zəd başlaya biləcək. Yaxşı, ama 500-ə verərəm. Para ödəmə, pazarlıq et. Nə? 500 nədir? Mən 500 özümə burada silah almıram heç. Pazarlıq et. Qıza baxı, qudurub. 500 nədir? Çox bahadır. Sal onu aşağı. Aa, deyir həyat çox bahalı şeydir. Ay səni... Balaca, uşaq deyə söyləmirəm. 10 verə bilərəm və sonra təklif. Ayda, bizim Aiden Ağdamlıdır ki, 500-dən 10-a düşdü. Aitor ilə konuş. Aitor'dan konuşarız, ama təbii 39 metr. 39 metr. Burada yaxınlıqda nə var ki belə? Hə, baba zibil xana var ona görə. Gəlin, biz siz nə eləyək? Deyir ki, Aitor'la... Deyir ki, Aitor'la danır, görüş. Silahı ona ver. Çünki demişdik, silahı ona verəcək. Bu arada silah nə silahdır? Mənə düşüb o, göstərib. Var çantada silahı? Hə, yox. Təbii ki, onu mənə verəsi deyil. Ah, balımız var 2 dənə. Düzdür, bayaq götürdü yaxı. Vso. Getdik. Hakon. Lazarus məndədir. Zor, dava Aitor'la get görüş deyir. Onun için yaxşı bir ad günü hədiyəsi olar. Prosta bilmirəm ad günü nə vaxt. Bu Heykanın düşü zarafatları olmaya da. Gəlin belə eləyək. Hanı bu save zone? Save zone həbdə o tərəfdə. Gedin. Ooo, ölkənin yekəliyinə bax, o nədir? Keşf edildi. Eski Belador büyük yel dəyirmanı. Nədir o? Bu nədir bəs? Dağılmış yel dəyirmanı. Körpüyə baxın, təptəzə dümağa bax. Aha. Aşağıda adamlar zombilərlə dalaşır. Əslən dalaşsınlar, mənə çox tutun. Gəlin, gedək burada save eləyək, artıq Aitor'la gedib növbəti bölümdə görüşərik. Mən çalışacağım, hər bölüm 1-2 dənə əlavə missiya keçeyim. Bir dənə də əsas missiyadan. Bildiyim qədər əsas missiya xətti, yəni əsas sujet xətti 20 saada yaxın bir şeydir. 20 saat. Bütün əlavə missiyalarla bir yerdə 60 saat. Oyunu full keçmək üçün isə 500 saat tələb olunur. Mən sizinlə burada sağollaşıram. Trigin Tasaptom kanalına baxdığınız üçün təşəkkürlər. Video like atmağı unutmayın. Və növbəti videolarda görüşənə dək.